Sevinci sevincimiz, kədəri kədərimiz olan Türkiyəyə yardımlar hələ də davam etməkdədir. Bugün, yəni fevralın 8-də daha 2 təyyarə ilə növbəti yardım göndərdi. Gecə saatlarında yola düşən 6-cı təyyarə Fövqəladə Hallar Nazirliyinin 4 nəfərlik şəxsi heyətini və şəxsi heyətin təminatı üçün ərzaq və humanitar yardım aparıb. Fevralın 8-də daha 229 nəfərlik şəxsi heyət, xilas etmə avadanlıqları və şəxsi heyət üçün təminat vasitələri yola salınıb. Eləcə də ötən gecə 14 yük avtomobilindən ibarət karvan, 29 nəfərlik şəxsi heyəti, 4 səhra mətbəxi və humanitar yardımı Türkiyəyə aparıb. Ümumilikdə faciənin baş verdiyi dövrdən bugünə kimi Fövqəladə Hallar Nazirliyinin 725 nəfəri şəxsi heyəti Türkiyəyə göndərilib. Onlardan 34 nəfəri həkim və 7 nəfəri texniki işçi olmaqla tibbi heyətə aiddir. Yardım xilas etmə işlərində iştirak edən şəxsi heyət və tibbi personaldan başqa, xilas etmə işlərində istifadə olunan ləvazimatlar, generatorlar, nasos stansiyaları, avtomobillər, həmçinin mobil səhra hospitalları, tibbi avadanlıq, dərman preparatları, təxirə salınmaz yardım vasitələri, çadırlar, yataq dəstəri və s. habelə zərər çəkmiş əhali üçün humanitar yardımı əhatə edir. Ölkədə vətəndaşlar da könüllü olaraq zəlzələdən əziyyət çəkən fəlakət bölgəsinə yardım üçün ləvazimatlar toplayırlar. Könüllülərin topladıqları yardımlardan ibarət 5 tır artıq qardaş ölkəyə yola salınır. Yardım aksiyası davam edir.